Ben sizin bu stüdyo ilk önce teşekkürümü bildireceğim. Çok sağ olun. Ben buraya davet edildiğinize göre. İkinci tarafı özüm hakkında demek istiyorum. Ben özüm tegavuzcuyum. 76 yaşım var. Marlo rayonu bir tarafı kendimdenim. Özüm âli təhsiliyim. İktisatçı mühasibem. Özüm müddet işlemişim. Rayonda raporun zaman buhalteri olmuşum. Kızılhazır, Büyük Kızılhazır kendinde baş buhalteri işlemişim. Başka sahalarda işlediğim sahalar çoktu. Ümumiyyətlə, Sovet döneminde ne kadar lazım idi işlemişik. Sovet döneminden sonra ben işleyə bilmedim. Ona göre ki, kentden uzak oldum, rayonun uzak olduğum yeri işleyə bilmedim. Öyle bir kadar kendimiz hakkında demek istedim, ona göre ki demek istedim ki, Sovet döneminden de Ermənistan'da bizim çoxlu, küllü miqdarda hektar torpağımız geçib Bavakar'da, örüş torpağlarımız. Hansı ki bizim mallar otluyordu. Bunun da belə bir səbəb koymuşdular ki, Çubuklu Rusunda, güya Ermənistan'ın Çubuklu Rusunda, orada bizim kendi xalqı için dağ yeri vermişdiler. Sovet dağlarından sonra o torpaq bizim orada kaldı, bu torpağı da bizim burada elimizden aldılar, vermişler. Ondan da əlavə, haradasa da axır son illerde Ermənistan'dan başladılar bize yeni bir sərhət çəkməyə, setka çəkməyə başladılar. Setka çəkməklə bara var da, ne kadar bizim orada torpağımız var idi, ondan əlavə belki 100 hektar torpağımız gene orada kaldı. Eyni zamanda o torpaqdan sonra setkayı bizim yerden çektiler. Bizim dağda hansı ki en belə yüksek bir kayalı, 7 kaya vardı, 7 kardeş kaya vardı, onu vurdular, dağıttılar. Bizim en yüksek bir seviyede, Bavakar'da sumuz var idi. O texnika, o daşları qırıb dağdan mamitdə, o sumuzu bizim kaçırdı, sudu müəyyən sahədə, müəyyən qədər su azalıb gəlmir. Eyni zamanda onlar setki çekenden sonra əlavə olarak bizim tərəfdən də yol çektiler. Bizim o dağı aşmağa qabaqdan heç nəyin aşmaqdan, tankla da geçmək mümkün deyildi. İndi elə bir yol qarif var ki, lehkavoy maşınla sərhəd boyu gedib gəlmək olar. Bizim əlbəttə sərhəddə sərhədçilərimiz var. Onlar gəlib bu yolu bizim yeri yarıf yol qarif gələndə biz sərhədçilərimizə de dedik. Sərhədçilərimiz de gəldilər. Əksinə sərhədçilərimiz dedi ki, onlar bizdik deyil, ona görə bizdik deyil ki, bunların özlərinin sərhədləri yerləri var. Halbuki biz yeri cəmaat sərhədimizi daha yaxşı tanıyırıq. Əgər mən onlara deyəndə ki, siz sərhədi tanımırsınız, sərhədi tanımaqdan ötürü, onu xəritənizi gətirin baxaq. Eyni zamanda Bavakarın ən yüksək xəttində coğrafi toçkalar var. Bizim Gürcüstanın coğrafi toçkaları var, o toçkalar onlarda qaldı, bizdə yox. Bunu da sabah onlar götürüb istədiklərini eləyə bilərlər. Eyni zamanda onlar her bir vaxt bizim tərəfdən istifadə edirlər. Bu saatin özünde de gene bizim sərhədçilərimiz, bizim bu yola heç bu sahaya gəlməyə qoymurlar. 500 metre bizden deyir uzaq durun. Nə qədər ki torpağımız qalıb, bizim örüşümüz azalıb, bizim malımız gedib o örüşümüzü otlaya bilmir. Bizi qaytarırlar, bizi qaytarırlar bizim sərhədçilər. Ama onları ki, setkanın dibinde getirir, öz mallı heyvanı hörüklü otarır orada. Onu da deyim ki, müasir vaxtda ermeniler bizim torpaqdan istifadə edirlər. Elə bil, öz dədə baba torpaqlarıdır. Lakin o torpaq bizimdir. Biz ne kadar bu torpağın müqabilində dövlətə vergi ödənir, vergi vermişik. Ama o verginin hamısı yaddan çıxıb. O vergi heç kəs nəzərə almadan, demədən, neçə illərdir ermənilər bundan istifadə edirlər. Bizim olan bağımızı yarı bölüb ermənilər götürüb o tərəfi pusat becərirlər, özləri üçün istifadə edirlər. Amma bizim tərəfdə olan torpaq elə də qalıbdır. Onu da deyə bilərəm ki, şəxsən mən özüm Daxili İşlər Nazirliyi, Gürcüstan Daxili İşlər Nazirliyi torpağımız haqqında yazdım. Daha belə bir sual da vermişdim ki, əgər doğrudan bizim ilin axırında torpaq balansımız düzəlməlidirsə da, onda bəs bizim bu torpağımızın bu hissəsi yoxdur və balans necə düzəlir? Bak, bunu da demişəm mən Daxili İşlər Nazirliyində mənim ərzəm olmalıdır. Eyni zamanda
həmin oğlan hansı ki Fatih onun bağında yarıb öldürdü. O qəhrəman o ədildi. O qədər onu incitdilər, yana qardılarsa da o artıq öz evini satdı getdi buradan. Satdı belə mənada ki bizim sərhədçilər güya ki bir qazarma kimi idarə olacaq kimi aldılar. Lakin kəndin içində bu ola bilməzdi. Bu sərhəd zonasında olanlar sərhəddə olmalıdırlar. Hansı ki sərhədlə bizim aramızda heç bir məsafə yoxdur. Eyni zamanda ola bilsin ki əgər elə bir təhlükə olanda biz onlardan həmən bu evi alıb orada olan soldatlardan biz tez biləcəyik, tez gedəcəyik. Amma onlar ona gedə bilmirlər, onu eləmirlər. Eyni zamanda bizim çay zonamızda bizim var Kötəşkər arxı, Xan arxı. Bunun baş arx Ermənistandan gəlirdi. Eyni zamanda bizim sərhəddə Ermənistanla bizim sərhəddə 1 kilometr məsafədə yer var idi ki biz mən layihə vermişdim, layihə yazmışdım. Onu da raportu da baxdılar. Rapo yox daha doğrusu Sovet dönemindən sonra onu qəbul eləmədilər. O layihə məndə qaldı. Sonra mən onu verdim Marnol Azərbaycanlıların ümumi yığıncağı var. Cəmiyyəti var. O cəmiyyətinə vermişdi, onlardan bir şey çıxmadı. Ancaq sonradan mənim dediyimin əsasında, mənim bu şeylərimin əsasında onlar bizim 4 hektar torpaq Ermənistana qalmaq şərtindən aşağıdan götürdülər. Həmin arxı gətdilər, baş arxa beləşdirdilər. Həmin arxa indi bu ildə oraya mən dediyim kimi onlar da şuluz qardılar. Daha doğrusu başıya qardılar ki, oradan su ağrısın, gəlsin. Ancaq ki, bizim o 4 hektar torpağımız ermənilərdə qaldı. Eyni zamanda bizim kəndimizin xalqın çoxunusun torpağı yoxdur. Niyə yoxdur? Ona görə ki, bizim kənd savxoz olanda 70 hektar torpağı bizim savxoz direktoru deyim də, savxoz direktoru İsmailov Rövşən 70 hektar torpağı aldı, nə qədər fırladısa da, nə qədər nə iş gördüsə də, nə o torpağı xalqa vermədi, nə də o torpaqdan düzəməli istifadə eləmədi. Axır-axırda on töküldü, saçıldı, elə bilgə yollarda tökülən qartof dənəsi kimi töküldü, saçıldı torpaq. İndi nə ondadır, nə kimdədir, heç kəs bilmir. Kənddə yəyə çıxır, amma idarəyə gedəndə deyil, mənim döyülü. Eyni zamanda xalqın da bu saat torpaqsızdır. Xalqın torpağı yoxdur, özləri də ki, pərən-pərən olub, dövlətlərdə, xarici yerlərdə başlayırlar özlərinin uşaqları dolanmaq üçün iş görməyə. O torpaqların məsələ bir qismi bir partiya Gürcülərdədir. Bir qismi də məsələn hektar kimi veriblər yenə Gürcüdədir. Ancaq bu torpaqların yiyəsində yoxdur. Belə deyim ki, gedirsən məsələ torpaq istəyirsən, bələdiyədən deyirlər ki, yoxdur. Torpağımız yoxdur. Amma həqiqətən də o torpaqlar boşdur. Kompüter açırlar, torpaqlar boşdur. Hava lazımı qaydar, onlar istədiyi qədər biz pul verəndə, onda bu torpaqlar olur, bizə də olur. Hava verməyəndə bizə torpaq olmur. Bizdə böyük bir sevət olmaqla bara var. Sovet dönəmində həm poştumuz var idi, həm balinsamız var idi, həm müəyyən qədər yollarımız yaxşı idi. Yollarımız bərbat haldadır. Hər il seçki qalağı söz verirlər, amma heç bir şey düzəltməyirlər. Eyni zamanda bizim tibbi müəssisələrimizi təmiz radd elədilər. Adizə xəstələnən hər hansı bir qadın, həmli qadını biz buradan ya qaçağına aparmalıyıq, ya marinola aparmalıyıq. Bu da gedənə qədər Allah bilsin, başına nə iş gələ bilir. Eyni zamanda bu saatki momentdə uşaqlarımızı mütləq marinola aparmalıyıq. Marul balisalarına getməlidir. Eyni zamanda bizim orada voucher yazırlar. Voucherlər normal qaydada gəlib çatmır. Neçə dəfələrlə, dəcə prezidentin əmrinlə bizə verilmişdi voucher, odun voucher vermişdi. Hər ailə üçün 5 kubometr odun vermişdi. Bu voucherin çoxsunu özləri dolayı yollarla, kimlərin vasitəsindənsə, kimlərdənsə 5 manata, 3 manata o voucherləri aldılar, özləri istədiklərini elədilər. Bax, burada bunu istəyirdilər. Əziz həmvətənlərim, mən istərdim bir hadisənin də şahidi olasınız. İstərdim ki, müraciət eləyəm bütün millətlərə, bütün dövlətlərə ki, haqq hər yerdə əzilə-əzilə gedir. Haqq hər yerdə üzülür.
lakin öz həqiqi resursunu tapa bilmir. Onu demək istəyirəm ki, müharibə, İkinci Dünya Müharibəsindən sonra 47-48-ci illərdə bizim kəndin xalqı özünün gücünlə Baba Kərimizdən gələn o gözəl sudan ambar düzəldib, su gətmişdi. İndiyənə qədər də həmin su biz istifadə edirdik. Axırıncı son 5-10 ilə qədər. Hansılar ki, ermənilər son vaxtı, bizim bu sərhəddi kəsən vaxtı həmin bulağımızı da kəsdilər, özləri üçün apardılar. Həmin bulaq gür öz qüvvəsinlə bu saat onlara su verir. Mən də o bulaqdan su içmişəm, bizim xalq da o bulaqdan su içir. Amma müasir vaxtda biz su tap verir, kəndimiz su tap verir içməyə. Biz müraciət elədik prefekturaya, müraciət elədik neçə dəfələrlə. Bizim orada olan durbanın çoxu çürüyüb batmışdı. Düzdür, bəzi şlankları özümüzə aldıq. Bəzisini onlar köməkli elədi. Lakin bu su gəlib bizə çatmıyor. Eyni zamanda prefekturada belə bir qərara aldılar ki, arteziyan quyu qazacaqlar. Arteziyan quyu da kəndimizin üstündə olan arxa çox yaxındır. Ola biləcəkmi ki, o su arxdan süzülsün gəlsin? Onu da nəzərinizə çatdırım ki, o bulaq hansı ki, bu saat Ermənistanda qaldı, o torpaqlar hamısı bizimdir. O torpaqlar hamısı Gürcüstanındır. Lakin Gürcüstandan sahib çıxan yoxdur. Gürcüstan ona sahiblik eləmir. Eləmədiyinə görə də biz qalmışıq mağmur, bizim həməşə problemlərimiz həddən artıqdır. Eyni zamanda mən onu demək istəyirəm ki, prefekturaya müraciət elədik. Prefekturadan gəldilər, sağ olsunlar. İxtisaslı şəxslər gəldi. Mühəndislər gəldilər, arteziyan quyu qazmağa. Arteziyan quyu da elə yerdə götürdülər ki, o həmi bizim kəndin üstündə olan arxa yaxındır, həmi də orada lazımı problemlər bizə başımıza gələcək. Niyə? Ona görə ki, şəxsən mən özüm gəldim, prefektin özünlə söhbət elədik, danışdıq. Hansı ki, o mənim dediyimə razı qaldı. Dedi ki, bizə belə məsləhət eləmişdilər. Bu mənada ki, mən ona dedim, əgər arteziyan quyu qazırsınız da, biz istəyirik ki, kənddə xalqın problemi olmasın. Əgər biz arteziyan quyu qazacaq, ona elektroenergiya lazımdır, ona dejurnu lazımdır, o suya axşam sabah baxan lazımdır. Bunun hamısına əmək haqqı gedəcək mi? Gedəcək. Müəyyən vaxt orada xaraplıq olanda ona remont məsələsi olacaq, bu şey o şey məsələsi olacaq. Onda bu problem getdikcə artacaq. Ancaq bizim özümüzün yuxarıda gür sularımız var, dərələrdə gür sularımız var. Olar ki, o quyunu oradan qazaq, oradan sumuz da samat yox gəlsin, həmən şlantlarla, həmən magistrarla gələr, yenə həmən kəndimizə çata nə dövlətdən xərc gedər, nə də heç kəsdən. Olan xərcimizin müəyyən hissəsində ola bilər, özümüz görərik, başqası da yoxdur.